Star Telekom haberi izledik. İndi ise danışmak istedik. Biz kiber təhlükəsizlik həftəsindən və 2-ci beynəlxalq kiber təhlükəsizlik həftəsi devam edirsə, mütləq biz bu mövzuya toxunmalıydık. Qonağımız da buradadır. Bəli, daha ətraflı bu barədə qonağımızla birlikdə söhbətə başlayacaq. Əvvəlcə onu sizə təqdim etmək istərdim. Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin İnnovasiyalar və Rəqəmi İnkişaf Şöbəsinin Elm və Texnologiya sektorunun müdürü Kəmal Məmmədov. Sabahınız xeyir olsun. Sabahınız xeyir. Hoş gəlmisiniz. Hoş gəlmisiniz. Biz başlayaq əslində kiber təhlükəsizlik həftəsindən. Bu həftə müddətində nələr keçildi və nə üçün bu həftə keçirilir? Təşəkkür edirəm sualınıza görə. Kiber təhlükəsizlik həftəsi artıq 2-ci ildir ki, beynəlxalq kiber təhlükəsizlik həftəsi keçirilməkdədir. Və kiber təhlükəsizlik sahəsində birgə fəaliyyətin səmərəliliyinin artırılması, əhalinin özəl və digər qurumların sahə üzrə maarifləndirmə səviyyəsinin yüksəldilməsi və onlara metodik köməkliyin göstərilməsi, eləcə də kiber təhlükəsizlik sahəsində trendlərin qabardılması və daha gün müasir trendlərinin yəni ictimaiyyətə çatdırılması məqsədi ilə ikinci ildir ki, artıq beynəlxalq kiber təhlükəsizlik həftəsi keçirilir. Kiber təhlükəsizlik həftəsinin əsas mahiyyəti bu sahədə ekosistemin formalaşdırmasına yönəlmişdir. Qeyd edim ki, kiber təhlükəsizlik həftəsi çərçivəsində həm Nəqliyyat, Rabitə və Yüksək Texnologiya Nazirliyi tərəfindən, həm də bu sahədə fəaliyyət göstərən müvəqqəti qurumlar tərəfindən bir çox tədbirlər keçirilməkdədir. Bu tədbirlər artıq 2-6 mart tarixindən proses belə deyək də həftə davam edir. 2-3 mart tarixində ilk olaraq beynəlxalq kiber təhlükəsizlik konfransı təşkil edilmişdir. Bu konfransda da qeyd elədiyim kimi nədir əslində bu kiber təhlükəsizlik məsələsi? Yəni nələr müzakirə olunur əslində? Kiber təhlükəsizlik məsələsi, kiber təhlükəsizlik həftəsində və kiber təhlükəsizlik konfransında günün müasir trendləri, qarşıdakı bizi gözləyən məsələlər. Məsələn, xüsusi olaraq vurğulamaq istədiyim bir neçə məsələlər vardı ki, bu kiber təhlükəsizlik konfransında da qaldırılmışdı. Bu kritik infrastrukturun kiber təhlükəsizliyi ilə bağlı olan məsələlər, kiber sığorta ilə bağlı olan məsələlər, kiber startaplara yönələn problemlərin müzakirəsi, startapların yaradılmasına kiber təhlükəsizlik sahəsində. Eləcə də süni intellekt əsaslı kiber hücumlar və bunlardan müdafiə üsulları. Yəni bax, kiber hücumu, biz onu necə hiss edə bilərik ki, bu bizə qarşı kiber hücum olur? Sadəcə bu sözün əmkanı deməsi ki, açıqlaya bilərik. Asam, kiber təhlükəsizlik sözü. Bu nə nəzərdə tutulur? Kiber təhlükəsizlik, kiber fəzada məlumatın təhlükəsizliyinin, dayanıqlığının və kiber fəza dediyimiz internetdə. Kiber fəza dediyimiz internet ola da bilər, olmaya da bilər. Olmaya da bilər. Yəni bu gün bizim əgər tutaq ki, informasiya sistemlərimiz, informasiya ehtiyatlarımız varsa, onlar internetə çıxmadan belə bir kiber fəzanı özündə əhatə eləyir. Bir şəbəkə. Bir şəbəkəni əhatə eləyir, bəli. Məsələn, tutaq ki, bir şirkətin iş yerinin təhlükəsizliyi məsələləri də var. Bir şəbəkəsinin. Bu hardasa konfidensiallığın belə başa düşülür. Əlbəttə, konfidensiallığın təhlükəsizliyinin təmin edilməsidir. Hər bir fərdi şəxsə aid məlumatların təhlükəsizliyinin təmin edilməsi deyə bilərik. Əlbəttə, əlbəttə. Qeyd edilən məsələlərin özü də, baxın, fərdi məlumatların mühafizəsi, təhlükəsizliyin təmin edilməsi də növbəti günlərdə tədbirlər kimi qarşıya qoyulur. Əsas məsələ Kəmal müəllim, bəs bu istiqamətdə hansı yeniliklər olacaq, hansı yeni addımlar atılacaq? Daha da təkmilləşməsi üçün bu sahənin? Qeyd edeyim ki, bu sahənin təkmilləşməsi üçün ilk olaraq strateji bir sənəd, kiber təhlükəsizlik, informasiya təhlükəsizliyi və kiber təhlükəsizlik strategiyası artıq hazırlanmışdır. Və bu strategiyadan irəli gələrək tədbirlər planı vasitəsilə müvafiq tapşırıqlar qarşıda belə deyək də 2025-ci il üçün tapşırıqlar belə deyək həllər qarşıya qoyulub. Sənəd inanırıq ki, bir yəni bu yaxın müddətdə təsdiq olunacaqdır. Artıq aidiyyət qurumları razılaşdırılıb. Eləcə də həftə ərzində keçirilən tədbirlər çərçivəsində də dediyiniz aktual məsələlər qabardılıb. Məsələn, kiber sığorta, yəni artıq yeni bir anlayış olaraq kiber təhlükəsizlik risklərinin sığortalanmasını özündə ehtiva eləyən bir həldir. Yəni bizim kiber təhlükəsizliyimizi hər hansı bir sığorta şirkəti verəcək. Bəli. Və bu fərqi yoxdur. İnternet ola bilər, daxili şəbəkə ola bilər və bunun hamısını təmin edəcək. Bəli. Çünki yəni ən böyük şirkətlərin belə təhlükəsizliyi dedikdə, kiber təhlükəsizliyi dedikdə, yəni onların sistemləri, şəbəkələri, ora müdaxilələr bəzən düşünürük ki, o serverlərinə və s. müdaxilələrdən başlayır. Amma reallıqda proses, hakerlərin müdaxilələri, amma reallıqda proses iş yerlərindən başlayır. Bu günlərdə biz müasir iş yerlərini kompüter texnologiyası təsdiq edə bilmirik. Bəli. Və ən belə deyək, son belə deyək də halqadan, yəni o zəncirin ən bir kiçik bir halqasından, daha, yəni o iş yerinə, kompüterə
zəbt eləmək, virtual olaraq zəbt eləməkdən elədikdən sonra müvafiq tamam, bu daha böyük şirkətlər üçün, amma fərdi qayda bir vətəndaş üçün kiber təhlükəsizliyin, kiber sığortanın tətbiq olunması nə qədər real görsənir və bu yaxın gələcək üçün realdırmı? Bilirsiniz, kiber təhlükəsizliyin təmin edilməsi üçün qaldırılan məsələlərdən biri də, mən bunu da qeyd edeyim, kiber gigiyenanın gözlənilməsidir. Bu, nə nəzərdə tutulur? Məsələn, bu günlər biz sual versək ki, istər tamaşaçılar, yəni elektron postunuzun şifrəsini axırıncı dəfə nə vaxt dəyişmisiniz? Bilmirəm. Yəni 50 nəfərdən sorsaq, 100 nəfərdən sorsaq, bunun 98-i ümumiyyətlə nə vaxt dəyişdiyini bilmirəm deyəcək. Bəlkə də daha çox uzun müddət bundan əvvəl. Bu çox uzun müddət bundan əvvəl. Və yaxud da ki elektron postdan istifadədən söz düşdü. Yəni elektron postdan istifadə zamanı biz hər zaman çıxış edirikmi? Yəni bağladıqdan sonra və yaxud da ki biz lisensiyalı proqram təminatından istifadə edirikmi? Yəni bu gigiyenanı gözlədikdən sonra kiber təhlükəsizliyin təmin olması üçün alətlərdir və bu alətlərdən irəli çıxış edərək belə deyək, təhlükəsizliyin təmin olunması həyata keçirilə bilər. Kiber təhlükəs həftəsində də həmin bu sahədə həlləri təqdim edən, qeyd edelim ki, kiber təhlükəs konferansında bir Cyber Village deyən kiber təhlükəs kəndi yaradılmışdı və 15 yerli və beynəlxalq şirkətin kiber təhlükəs sahəsində həlləri təqdim edilirdi orada. Və iştirak edən həmin konferansda olan 250 ətrafında iştirakçı belə deyək, şirkətlərin həllərlə yaxından tanış oldular. Təşəkkür edirik Kamal. Hər bir cəhəsi kiber təhlükəsizlik həftəsində iştirak etməyə dəvət edirik və unutmamalıyıq ki, sizdə qeyd edildiyiniz kimi kiber təhlükəsizlik bizim ortaq məsuliyyətimizdir. Ortaq məsuliyyətimizdir, əlbəttə ki. Hər bir kəsin məsuliyyətidir. Təşəkkür edirik. Çox sağ olun, ətraflı məlumat üçün.